Fyodor Dostoyevski, Yeraltından Notlar, Bölüm 4. Ha. Axı siz bundan sonra diş ağrısında da bir nəyş axtarıb tapacaqsınız. Deyə siz qəhqəhə ilə qışqıracaqsınız. Bəs nə, diş ağrısında da nəyşə var? Deyə mən cavab verəcəm. Mənim tam bir ay dişlərim ağrıyırdı. Mən bilirəm ki, var. Burada əlbəttə sakitcə hirslənmirlər, inildəyirlər. Amma baxıq aşkar inildilər deyildi. Bu ətacılıqla inildəməkdir. Elə bütün məsələ də bu ətaclıqdadır. Elə bu iniltilərdə də istirab çəkənin nəşəsi ifadə olunur. Əgər o, bu iniltilərdə nəşə duymasaydı, heç inildəməzdi də. Bu yaxşı nümunədir, cənablar. Mən də bunu inkişaf etdirim. Birincisi, bu iniltilərdə sizin düşüncəniz üçün ağrılarınızın o təhqir edici mənasızlığı ifadə olunur. Təbiətin bütün o qanunları ifadə olunur. Aydın məsələdir ki, buna qarşı etinasızsınız. Amma hər halda siz bundan əzab çəkirsiniz. O isə yox. Belə çıxır ki, sizin düşməniniz yoxdur. Ağrı isə var. Belə çıxır ki, siz bütün o bilgeyimlərdə birlikdə tamamilə öz dişlərinizi nəsirsiniz. Əgər kimsə istəsə, sizin dişlərinizin ağrısı kəsər. İstəməsə, deməli, hələ 3 ayda ağrıyacaq. Və nəhayət, əgər siz hələ də narazısınızsa və yenə də etiraz edirsinizsə, onda sizə şəxsən özünüzə təsəlli vermək üçün yalnız özünüzü şallaqlamaq ya da yumruğunuzla öz divarınızı daha ağırlı şəkildə döyəsləmək qalır. Bundan artıq qəti olaraq heç nə qalmır. Hə, bax bu qanlı incikliklərdən, bax bu rişxəndlərdən məlum deyil. Kimin rişxəndlərindən? Nəhayət, məhz bəzən ən yüksək şəfətpərəsliyə çatan həmin o nəyəşə başlanır. Sizdən rica edirəm, cənablar. Haçansa 19-cu əsrin dişləri ağrıyan o savadlı adamına fikir verin. Belə xəstəliyin ikinci ya da üçüncü günü, haçanki o birinci gün inildədiyi kimi deyil, sadəcə olaraq dişlərin ağrısından deyil, başqa cür inildəməyə başlayır. Hansısa kobud bir mujik kimi deyil, inkişafın və Avropa sivilizasiyasının dadını duymuş insan kimi. İndi dedikləri, zəmindən və xalq əsaslarından ayrı düşmüş adam kimi inildəyir. Onun iniltiləri nəsə iyrənc, murdarcasına kinli olur və bir neçə gün və bir neçə gecə davam edir. Axı özü də bilir ki, iniltilərin ona heç bir faydası olmayacaq. Hamıdan yaxşı bilir ki, əbəs yerə yalnız özünü və özgələri üzür və əsəbləşdirir. Bilir ki, qarşısında çalışıb çapaladığı cəmaat da, bütün küfləti də artıq canına gəlmişdi. Ona bir damcı da inanmırlar və öz-özlərinə başa düşürlər ki, o başqa cür də eləyə bilərdi. Sadə şəkildə, zəngülləsiz və hoqqasız inildəyə bilərdi. O isə yalnız elə belə qəzəbdən, ətacılıqdan əllaməlik edir. Hə, nəşə də bax, bütün bu düşüncələrdə və rüsvayçılıqdadır. Yəni, mən sizi narahat edirəm, sizin rəyinizi parçalayıram, heç kəsə qatmağa imkan vermirəm. Hə, bax, heç yatmayın da. Siz də hər an hiss edin ki, mənim dişim ağlayır. Mən artıq sizin üçün əvvəl görünmək istədiyim kimi qəhrəman deyiləm. Sadəcə olaraq yaramaz bir adamam, əclafam. Hə, qoy oğlum, çox şadam ki, siz məni yaxşıca tanıdınız. Mənim rəzil iniltilərimi eşitmək sizin üçün iyrəncdirmi? Hə, qoy olsun iyrənc. Bax, indi mən sizin üçün ondan da betər bir zəngülə vuracam. Cənablar, indi də mi mən başa düşmürsünüz? Yox. Deyəsən, bu şəhvətpərəsliyin bütün sanırlarını başa düşmək üçün dərindən-dərinə inkişaf etmək və dərk etmək lazımdır. Gülürsünüz? Çox şadam. Cənablar, mənim zarafatlarım əlbəttə nəzakətsizdir. Naham vardı, dolaşıqdı, sadə löfdü. Amma axı, bu ona görədir ki, mən özümə hörmət eləmirəm. Məyər dərk edən insan heç olmasa müəyyən qədər özünü hörmət edə bilərmi? Bölüm 5. Hətta öz şəxsi alçalmasında belə nəşə aparıb taxmağa qəsd edən insan məgər heç olmasa müəyyən qədər özünü hörmət edə bilərmi? Mən indi hər hansısa ürək bulandıran tövbə xatirinə belə danışmıram və ümumiyyətlə belə deməkdən zəhləm gedirdi. Atacan, bağışlayın, bir dilənmərəm. Ona görə yox ki, mən bunu deməyə qadir deyildim. Əksinə, bəlkə də məhz ona görə ki, bunu deməyə lap çox qadir idim. Özdə necə qadir idim? Bu vəziyyətdə heç bir günahım olmadan sanki qəsdən əngələ düşürdüm. Bu artıq hər şeydən iyrəncdir. Bu zaman mən yenə də qəlbən yumşalır, peşman olur, göz yaşı axıdır və əlbəttə əslə riyakarlıq etməsəm də öz-özümü aldadırdım. Nəsə ürəyim bulanırdı. Burada hətta təbiətin qanunlarını da ittiham etmək olmazdı. Baxmayaraq ki, məni bütün ömrüm boyu, daim və hər şeydən çox incidən elə təbiət qanunları idi. Bütün bunları xatırlamaq iyrəncdir. Elə onda da iyrəncidir. Elə olur ki, bir dəqiqə keçməmiş mən artıq qəzəb içində dərk edirdim ki, bütün bunlar
Yəni bütün bu peşmançılıqlar, bütün bu riqqətlər, ənənəvi dirilmə barəsindəki bütün bu antlar yalandır. Yalandır, iyrənc və süni bir yalandır. Soruşacaqsınız, nəyə görə mən özümü körlüyür və özümü əzab verirdim? Cavab, ona görə kəllərimi yanıma salıb boş bekar oturmaq mənim üçün çox darıxdırıcı idi. Ona görə də bu əllaməliklərə əl atırdım. Doğru deyirəm, belədir. Cənablar, özünüzə bir qədər yaxşı diqqət yetirin. Onda başa düşəcəksiniz ki, bu belədir. Özüm özüm üçün macəra axtarıb tapır və yeni həyat uydururdum ki, heç olmasa necəsə yaşayım. Dəfələrlə elə olub ki, hə, məsələn, indi sən də elə bir səbəb yoxdur. Bunu qəsdən eləyirsən. Axı sən özün də bilirsən ki, nədən kimdənsə incimirsən. Yalandan özünü incimiş kimi aparırsan. Amma özünü elə bir hala salırsan ki, axırda düzü həqiqətən də incəyirsən. Mən ömrüm boyu nəsə bu cür hoqqalar çıxarmaq özünə cəlb edirdi. Belə ki, axırda öz üzərimdə nəzarət itirdim. Başqa bir dəfə, hətta iki dəfə zorla vurulmaq istədim. Axı, cənablar, əzab çəkirdim. Sizi inandırıram. Qəlbinin dərinliklərində inanmırsan ki, əzab çəkirsən. Xəcalət hissi baş qaldırır. Amma yenə də əzab çəkirsən. Özü də həqiqi. Əsl əzab. Qısqanırsan, özündən çıxırsan. Hamısı da qüssədən, cənablar, elə hey qüssədən. Ətalət güc gəlir. Axı, düşüncənin birbaşa, qanuni, bilavasitə məsul ətalətdir. Yəni, könüllü olaraq əlini ağdan qaraya vurmamaq. Mən artıq bu haqda bir qədər əvvəl demişdim. Təkrar edirəm. Ciddi cəhdlə təkrar edirəm. Bütün səmimi insanlar və xadimlər ona görə xadimdirlər ki, onlar kütbeyin və dar düşüncəlidirlər. Bunu necə izah etmək olar? Bax belə. Özlərinin dar düşüncəliklərinin nəticəsində onlar ən yaxındakı və ikinci dərəcəli səbəbləri ilkin səbəblər kimi qəbul edirlər. Beləliklə də başqalarından daha tez və daha sanlıqla əmin olurlar ki, öz işlərinin şəksiz şübhəsiz əsasını tapmışlar və beləliklə də sakitləşirlər. Axı, başlıcası budur. Axı, hərəkət etməyə başlamaq üçün əvvəlcə tamamilə sakitləşmək lazımdır. Belə ki, gərək heç bir tərəddüd qalmasın. Məsələn, mən özümü necə sakitləşdirə bilirəm? Mənim üçün ilkisinin səbəblər hardadır ki, mən onlara söykənim. Hardadır o səslər? Onları mən hardan alım? Mən düşünməklə məşq edirəm. Deməli, məndə hər bir ilkin səbəb elə o saatdaca digər, daha ilkin bir səbəbi dartıb dalınca gətirir. Və ilaxır sonsuzluğacan. Hər bir düşüncənin və fikrin mahiyyəti belədir. Bu deməli artıq yenə də təbiətin qanunlarıdır. Nəhayət nəticədə nə alınır? Elə həmin şey. Yadınıza salın. Bayaqları mən intiqam barəsində danışırdım. Siz yəqin ki, diqqət yetirmədiniz. Deyirlər ki, insan ona görə intiqam alır ki, bunu ədalətli hesab edir. Deməli, o ilkin səbəbi tapıb, əsası tapıb, məhz ədaləti tapıb. Deməli, o hər tərəfli şəkildə sakitləşib. Buna görə də sakitcə və uğurla intiqam alır. Əmindir ki, vicdanlı və ədalətli bir iş görür. Axı, mən burada heç bir ədalət görmürəm, heç bir xeyirxahlıq da görmürəm. Deməli, əgər intiqam almağa başlasam, onda bunu yalnız qəzəbdən etməliyim. Qəzəb əlbəttə hər şeyə mənim bütün tərəddüdlərimi üstün gələ bilər və deməli, tamamilə uğurla ilkin səbəb rolunu oynaya bilər. Məhz ona görə ki, o səbəb deyil. Amma nə etməli? Əgər məndə heç kin də yoxdursa, axı, bayaqlar mən elə bundan başladım. Mənimkinim yenə də düşüncənin bu lənətə gəlmiş qanunların nəticəsində kimyəvi parçalanmaya məruz qalır. Bir də görürsən, predmet uçub gedir, dəlil sübut buxarlanıb yox olur, günahkar tapılmır, inciklik-incikliyə deyil, qəza və qədərə, nəsə diş ağrısı kimi bir şeyə çevrilir ki, bunda da heç kəs müqəssiz deyil. Deməli, yenə də həmin o yeganə çıxış yolu qalır. Yəni, divarı daha ağırlı şəkildə vurub deşmək. Hə, belə də baş qoşmayacaqsan, çünki ilkin səbəbi tapmamısan. Amma kör-körana, düşünmədən, ilkin səbəbsiz, heç olmasa bir anlığına düşüncəni qovaraq öz duyğularına uydurmağa cəhd göstər. Gör nə olur, nifrət elə ya da sev, yalnız boş-bekar oturma. Sabah yox, bir gün, bu artıq gec olacaq. Özün-özünə nifrət eləməyə başlayacaqsan, ona görə ki, özün-özünü bilərəkdən ələ salmışsan. Nəticədə sabun köpüyü və ədalət. Ah, cənablar, axı mən bəlkə də özümü ona görə ağıllı hesab edirəm ki, ömrüm boyu heç nəyə nə başlaya, nə də qutara bilməmişəm. Qoy-qoy, mən elə hamımız kimi, oğlum çərənci, ziyansız, təəssüfə layiq bir çərənci. Amma əgər hər bir ağıllı adamın birbaşa və yeganə vəzifəsi çərəncilikdirsə, yəni bilərəkdən boş-boşuna danışmaqdırsa, onda nə etmək olar? Bölüm 6. Ah, kaş ki, mən yalnız tənbəllikdən heç nə eləməyəydim. İlahi, onda mən necə də özümü hörmət edərdim. Məhz ona görə hörmət edərdim ki, heç olmasa tənbəlliyə malik olmağa qadirəm. Heç olmasa özümün də əmin olduğum bircə dənə müsbət xüsusiyyətim var. Sual kimdir? Cavab tənbəl. Axı, öz haqqında bunu işitmək çox xoş olardı.
Deməli bir mənalı şəkildə təyin edilmişəm. Deməli mənim haqqımda nəsə demək olar, tənbəl. Axı bu ki rütbədir, məqsəddir, bu kariyeradır. Zarafat eləməyin, bu belədir. Mən onda ən birinci klubun üzvü kimi yalnız onunla məşğulam ki, aramsız olaraq özümü hörmət bəsləyirəm. Mən bir cənab tanıyırdım. O ömrü boyu onunla fəxr edirdi ki, onun lafitdən başı çıxır. O bunu özünün ən müsbət ləyaqəti hesab edirdi. Heç vaxt özündən bəd güman olmurdu. O nəinki sakit, hətta müzəffər bir vicdanla öldü və tamamil haqlı idi. Mən isə onda özümə sənət səsərdim. Mən təbbəl və qarınqul olardım. Amma adi təmbəl və adi qarınqulu deyil. Məsələn, hər bir gözəlliyə və ucalığa bütün rəğbət bəsləyən təmbəl və qarınqulu. Necədir, xoşunuza gəlir? Bu mənim xəyalıma çoxdan gəlmişdi. Bu gözəllik və ucalıq bu 40 ildə mənim boynumu yağır eləyib. Amma bu mənim 40 yaşımda, onda isə onda başqa cür olardı. Onda özüm üçün müvafiq fəaliyyət növ axtarıb tapardım. Məhz bütün gözəlliklərim və ucalıqların sağlığı vəçərdim. Mən hər bir hadisəyə irad tutardım ki, yenidən öz badəmə bir damla gözyaşı axıdım. Sonra isə onu bütün gözəlliklərin və ucalıqların sağlığına içsin. Onda mən dünyada hər şeyi gözəlliyə və ucalığa çevirərdim. Ən iyrənc, şəksiz. Bir zirzibildə də gözəllik və ucalığı axtarıb tapardım. Daim bulut kimi gözyaşlı olardım. Məsələn, rəssam genin tablosunu çəkib. Elə o saatdaca genin tablosunu çəkən rəssamın sağlığına içirəm. Çünki bütün gözəllikləri və ucalıqları sevirəm. Müəllif yazıb ki, kim necə istəyir. O saatdaca kim istəyir sağlığına içirəm. Çünki bütün gözəlliyi və ucalığı sevirəm. Buna görə özümə qarşı hörmət izzət tələb edərdim. Mənə hörmət izzət göstərməyənləri təqib edərdim. Rahat yaşayıram, şərəfli ölürəm. Axı bu çox gözəldir, tamamilə gözəldir. Onda mən özüm üçün elə qarın böyüdərdim. Elə üç qat zənəxdan düzəldərdim. Özüm üçün səndəl rəngli burun yaradardım ki, hər bir rastıma çıxan mənə baxıb deyərdi, bax budur plus, bax budur əsl müsbət. Amma cənablar, nə deyirsiniz deyin, bizim bu mənsi əsrimizdə bu cür rəylər eşitmək çox xoşdur. Bölüm 7. Amma bütün bunların hamısı qızıl xəyallardır. Ah, deyin görüm, kim birinci olaraq elan edib ki, kim birinci olaraq ərz edib ki, insan yalnız və yalnız ona görə murdarçılıq eləyir ki, özünün əsl maraqlarını bilmir. Əgər onu marifləndirsələr, onun gözünü, onun əsl normal maraqlarını açsalar, onda insan elə o saatdaca murdarçılıq etməkdən əl çəkərdi. O saatdaca xeyirxax və ali cənab olardı. Çünki marifli olaraq və özünün əsl mənfəətini anlayaraq, məhz öz şəxsi mənfəətini xeyirxaxlıqda görərdi. Aydındır ki, heç kəs bilərəkdən öz şəxsi mənfəətinin əleyhinə olaraq hərəkət etməz. Deməli, necə deyərlər? Zərurətdən xeyirxaxlıq etməyə başlayardı. Ah, körpə! Ah, sağ, günahsız çağa! Axı, birincisi, bütün bu minilliklər boyu nə zaman belə olub ki, insan yalnız özünün tək bir mənfəəti naminə hərəkət etmiş olsun? Bəs milyonlarla digər faktları nə eləyək ki? Onlar açıq aydın sübut edir ki, insanlar bilərəkdən, yəni özlərinin əsl mənfəətlərini dərk edərək, onları bir kənara atır və heç kəs tərəfindən təhqir edilmədən, sanki məhz göstərilən yolu istəməyərək, başqa bir yola, riskə və təvəkkülə əl atırlar. Və sanki hər şeydən bir xəbər kimi, inadkarlıqla və öz başınalıqla özlərinə başqa çətin mənasız bir yol açırlar. Axı deməli, onlar üçün bu inadkarlıq və özbaşınalıq həqiqətən də hər bir mənfəətdən daha xoşdur. Mənfəət, nədir mənfəət? Bir də ki, insan mənfəətinin məhz nədən ibarət olduğunu tam dəqiqliyi ilə təyin etməyi siz öz üzərinə götürürsünüzmü? Bəs əgər belə olsa ki, bəzən insan mənfəəti, nəinki ola bilsin ki, hətta məhz ondan ibarət olur ki, bəzi hallarda özü üçün xeyri deyil, şər arzulayır. Əgər belədirsə, əgər bu hal mümkündürsə, onda bütün qayda alt-üst olur. Necə düşünürsünüz? Belə bir hal olurmu? Gülürsünüz, gülün cənablar, amma cavab verin. İnsan mənfəətləri tamamilə hesablanıb, elləri yoxdurmu ki, onlar nəinki heç bir təsnifata düşməyib, heç düşə də bilməz? Axı siz cənablar, bildiyimə görə bütün o insan mənfəətlərinin siyasını orta hesabla statistik rəqəmlərdən və elmi iqtisadi düsturlardan götürmüsünüz. Axı sizin mənfəətlərinizin firavanlıqdan, var dövlətdən, azadlıqdan, rahatlıqdan və ilaxır və ilaxırdan ibarətdir. Belə ki, məsələn, birinci açıq-aşkar və bilərəkdən bütün bu siyahının əleyinə çıxır, sizcə o, hə də, əlbəttə, elə məncə də cəhalət pərəstdir, ya da tamamilə dəlidir, eləmi? Amma görün, təəccüblü olan nədir?
Neden belə olur ki, bütün statistikler, müdriklər və insan nəslini sevən insan mənfəətlərini yerinə yetirəndə daim mənfəətlərdən birini buraxırlar. Hətta onu lazım olduğu şəkildə hesaba da almırlar. Bütün hesablamada elə bunun asılıdır. Onu bu mənfəəti götürüb siyahıya salsaydılar, böyük bir fəlakət baş verməzdi ki. Elə fəlakət də ondadır ki, bu qəribə mənfəət heç bir təsnifata gəlmir, heç bir siyahıya yerləşmir. Məsələn, mənim bir dostum var. Eh, cənablar, axı o sizin də dostunuzdur. Bir də ki, o kimin dostu deyil ki, hansısa işə hazırlaşaraq, bu cənab elə o saatsa sizə təmtəraqla və açıq aydın şəkildə deyəcək ki, dərakənin və həqiqətin qanunlarına əsasən o necə hərəkət etməlidir. Üstəlik də həyəcanlı halda və ehtirasla sizə əsl normal insan maraqları barəsində danışacaq. Nə öz mənfəətlərini, nə də xeyirxahlığın əsl mənasını anlayan, fərasətsiz istehza ilə məzəmmət edəcək və düz 15 dəqiqədən sonra heç bir qəfil və kənar səbəbi olmadan, məhz hansısa elə bir daxili şeyə əsasən ki, bütün mənfəətlərdən güclüdür, tamamilə başqa bir hoqqa çıxaracaq. Yəni, açıq-açığına öz dediyinin əksinə gedəcək. Həm dərakənin qanunlarının əleyhinə, həm öz mənfəətinin əleyhinə, hə, bir sözlə, hər şeyin əleyhinə gedəcək. Xəbərdar edirəm ki, mənim dostum ümumiləşdirilmiş şəxsdir və ona görə də tək bir onu ittiham etmək nəsə çətindir. Elə məsələ də bundadır ki, cənablar, həqiqətən də elə bir şey yoxdurmu ki, o hər bir insan üçün onun ən yüksək mənfəətlərindən dəyərli olsun. Ya da məntiqi pozmaq üçün ən mənfəətli bir mənfəət var. Məhz nəzərə alınmayan, bax haqqında incə danışdığımız ki, o da bütün digər mənfəətlərdən ən başlıcası və mənfəətlisidir. Və insan onun üçün əgər lazım gələrsə, bütün qanunların, yəni dərrakənin, şərəfin, rahatlığın, firavanlığın, bir sözlə bütün o gözəl və mənfəətli şeylərin əleyhinə getməyə hazırdır. Tək onun üçün hər şeydən dəyərli olan o ilkin ən mənfəətli mənfəətə çata bilsin. Hə, hər halda mənfəətə deyə siz mənim sözümü kəsirsiniz. İcazə verin. Biz hələ anlaşacaq. Bir də ki, məsələ qalan burada deyil. Ondadır ki, bütün bu mənfəət məhz onunla əlamətdardır ki, insan nəslini sevənlərin, insan nəslinin səadəti üçün tərtib etdikləri bütün o təsnifatları və sistemləri daim dağıdır. Bir sözlə hər şeyə mane olur. Əgər sizə bu mənfəətin adını çəkməzdən öncə, mən şəxsən özümü nüfuzdan salmaq istəyirəm və ona görə də kobudcasına elan edirəm ki, bütün bu gözəl sistemlər bəşəriyyətə onun əsl normal maraqlarını izah edən və nəzəriyyələr o məqsədlə ki, bəşəriyyət bu maraqlara çatmağa vacib şəkildə can ataraq, elə o saatdaca xeyirxah və alicənab olacaq. Bütün bunlar mənim fikrimcə hələlik təkcə məntiqdən savayı bir şey deyildi. Bəli, məntiqdən. Axı, heç olmasa bütün insan nəslinin bu nəzəriyyəsini onun şəxsi mənfəətlər sistemindən çıxış edərək təsdiqləmək, axı bu məncə elə həmin şeydir. Hə, deyək ki, məsələn, Boklun ardınca təsdiqləmək ki, sivilizasiya insanı yumşaldır. Deməli, insan daha az qan içən olur və müharibə eləməyə daha az zan atır. Məntiqə əsasən deyəsən, Bokul da elə belə bir şeydir. Amma insan sistemə və müzərrət nəticələrə o qədər aid olmuşdu ki, şuurlu şəkildə həqiqəti təhrif etməyə, kar və kor olmağa hazırdır. Tək özünün bu məntiqini haqq qazandıra bilsin. Bu misalı ona görə çəkirəm ki, o həddən artıq parlaq bir misaldır. Bir ətrəfə nəzər salın, qan su yerinə axadılır. Öz də elə bir şadiyanalıqla ki, sanki şampan şarabıdır. Budur, Boklun yaşadığı və hələ də davam edən bu 19-cu əsr. Budur Napoleon. Həm o dahi Napoleon, həm də indiki. Budur Şimali Amerika, Əbədi İttifaq. Nəhayət budur, bu gülünc Şlezrinkalıştayın və sivilizasiya bizi yumşaldır nə deməkdir? Sivilizasiya insanda yalnız duyğuların hər tərəfli olmasını yaradır və bundan savayı heç nə yaratmır. Bu hər tərəfliliyin inkişafı nəticəsində insan olsun ki, o vəziyyətə gəlib çatacaq ki, hətta qan töhmətdə də bir nəşə tapacaq. Axı, bu artıq bir dəfə onun başına gəlib. Fikir vermişsinizmi? Ən qatı qan içənlərin demək olar ki, hamısı sivil cənablar olublar. Bütün o müxtəlif Atillalar və Stenka Razinlər onların əlinə su töhməyə layiq deyirlər. Və əgər onlar Atilla və Stenka Razin kimi o qədər gözə dəymirlərsə, bu ona görədir ki, onlara həyatda lap çox tez-tez rast gəlmək olur. Onlar bir növ adiləşiblər və gözümüz onlara öyrəşib. Hər halda sivilizasiya insanı daha çox qan içən etməsə də, artıq yəqin ki, əvvəlkindən daha pis, daha iyrənc şəkildə qan içən edib. Əvvəllər o qan töhməkdə ədaləti görürdü və heç bir vicdan əzabı çəkmədən kimi lazımdırsa onu da məhv edirdi.
İndi isə baxmayaraq ki, biz qan tökməyi murdarçılıq hesab edirik. Amma yenə də bu murdarçılıqla məşğul oluruq. Öz də əvvəlkindən daha çox. Hansı daha pisdir, özünüz qərar verin. Deyirlər ki, Kleopatra Roma tarixindən misala görə bağışlayın, öz cariyələrinin döşlərinə qızıl sancaq batırmağı sevirmiş və onların qışqırtılarından və işgəncələrindən həzz alırmış. Deyəcəksiniz ki, bu nisbətdə götürsək, barbarlıq dövründə olmuşdu, çünki yenə də nisbətdə götürsək, sancaqlar indi də batırılır. İndi də baxmayaraq ki, insan hər şeyi bəzən əvvəlkindən, yəni barbarlıq dövründəkindən daha aydın şəkildə görə bilsə də, hələ də ağlın və elmin göstərdiyi kimi hərəkət etməyi öyrənməyib. Amma yenə də siz tamamilə əminsiniz ki, bəzi köhnə pis vərdişlər keçib gedəndə və sağlam fikir elm insan təbiətini tamamilə tərbiyə edib dəyişdirəndə və onu normal məcraya yönəldəndə o tamamilə öyrənəcək. Siz əminsiniz ki, onda insan özü də könüllü olaraq səhv etməkdən əl çəkəcək və necə deyərlər, istər-istəməz öz iradəsini özünün normal maraqlarının əksinə qoymayacaq. Üstəlik də siz deyirsiniz ki, onda elmin də özü insanı öyrədəcək. Hərçənd məncə bu artıq israfçılıqdır. Onun nə iradəsi, nə də şıltaqlığı yoxdur və heç vaxt olmayıbmış. Lakin o özü fortepiano dilindən ya da orqan ştiftindən savayı bir şey deyilmiş və üstəlik də dünyada hələ də təbiət qanunları deyilən bir şey vardı. Belə ki, o nə edirsə əsl onun istəyi ilə deyil, öz-özünə təbiətin qanunlarına əsasən edilir. Deməli, bu təbiət qanunlarını kəşf etmək kifayətdir ki, insan artıq öz hərəkətləri üçün cavabdeh olmasın və onun üçün yaşamaq çox asan da olsun. Aydın məsələdir ki, onda insanın bütün hərəkətləri bu qanunlara əsasən riyazi şəkildə loqarifma cədvəlinə əsasən 108 minə qədər hesablanacaq və təqvimə salınacaq. Ya da bundan da yaxşısı, indiki ensiklopediya lüğətlərinə bənzər bəzi xoşniyyət nəşrlər yaranacaq ki, orada hər şey elə dəqiqli hesablanacaq və qeyd ediləcək ki, dünyada artıq nə hərəkətlər, nə də macəralar olmayacaq. Elə onda da bütün bunlar siz deyirsiniz, artıq tamamilə hazır və hamısı da riyazi dəqiqliklə hesablanmış yeni iqtisadi münasibətlər başlanacaq. Belə ki, bütün mümkün suallar bir andaca məhz ona görə yox ki, onlara hər cür mümkün cavablar var. Onda da Üllür sarayı tikiləcək. Onda, bir sözlə onda insanlara səadət gətirən Xaqan quşu uçub gələcək. Əlbəttə, heç cür zəmanət vermək olmaz ki, bunu mən indi deyirəm. Onda, məsələn, həddən artıq can sıxıcı olmayacaq. Çünki hər şey cədvəl üzərində hesablananda nə etmək olar? Hərçənd, hər şey son dərəcə ağıllı olacaq. Əlbəttə, qüssədən hər şey uydurmaq olar. Axı, qızıl sancaqlar da qüssədən batırılır. Amma bütün bunlar eyib etməzdi. Pis odur ki, bunu yenə də mən deyirəm. Şər deməsən, xeyir gəlməz. Hərçənd, onda qızıl sancaqlara da sevinəcəklər. Axı, insan axmaqdır. Fövqəladə şəkildə axmaqdır. Daha doğrusu, o əsl axmaq olmasa da, amma artıq o dərəcə naşükürdür ki, beləsini axtarsan da tapa bilməzsən. Axı, mən məsələn, bircə qırıq da təəccüblənmərəm. Əgər gələcək ümumi tədbirlilik içində birdən gözlənilmədən, nanəcib ya da yaxşısı budur belə deyək, cəhalətpərəst və istehsalı görkəmə malik hansısa bir centilmen peyda olsun, əllərini beynə qoyub bizə desin ki, nədir cənəblər, gəlsəniz, bütün bu ağlı kamalı bir dəfəlik ayağımızla vurub külə döndərək. Yalnız və yalnız o məqsədlə ki, bütün loqarifmalar rədd olub getsin və biz yenidən özümüzün o axmaq iradəmizlə yaşayaq. Buna da dözmək olardı. Amma adam ağır gələn odur ki, axı beləsinin hökmən davamçıları tapılacaq. İnsan belə yaradılıb və bütün bunlar laf boş bir səbəbdəndir ki, bunu deyəsən, heç yada salmağa da dəyməz. Məhz o səbəbdən ki, insan daim hər yerdə, onun kim olmasından asılı olmayaraq, əslə ağlın və mənfəətin buyurduğu kimi deyil. Öz istəyi kimi hərəkət etməyi xoşlamışdı. İstəməyə gələndə, öz mənfəətin əleyhinə olaraq da istəmək olar. Bəzənsə hökmən istəməlisən, bu artıq mənim ideyamdır. Özünün şəxsi, sərbəst və azad istəyin, özünün şəxsi, lap elə yabancı şıltaqlığın, bəzən lap elə dəlilik dərəcəsini satdırılmış olsa belə, öz fantaziyan, bax bütün bunlar həmin o diqqətdən qaçırılmış ən mənfəətli mənfəətdir ki, o da heç bir təsnifata uyğun gəlmir. Və bundan da bütün sistemlər və nəzəriyyələr daim uçub dağılır. Və bütün o müdriklər nədən belə düşünürlər ki, İnsana hansısa normal, hansısa xeyrxalq istək lazımdır. Nədən hökmən belə təsəvvür ediblər ki, insana hökmən ağıllı və mənfəətli istək lazımdır. İnsana yalnız və yalnız müstəqil istək lazımdır. Bu müstəqillik nəyin bahasına başa gəlirsə gəlsin və hansı nəticələrə gətirib çıxarırsa çıxarsın, istək daha Allah bilir.